Əsəm Salman sən hayran, ay sən, aradım Salman tərəfi. Xaçbərəstdə Erməniyə atamata verirsən, silah verirsən, bizə də fetva verirsən, söz verirsən. Bu sözləri kanal onca müsahibəsində tanınmış ictimai xadim, tibb elmləri namizədi Rəşid Mahmudov son vaxtlar Azərbaycan-İran münasibətlərində yaranan gərginliklə bağlı deyib. İran birsə oğl olmayıb ki onların fikrincə şırmadı da bu şırmanın altında əslində onlar qorxurlar ki, ordakı azərbaycanlılar bizə gələcək. Bunun əvvəl axırı olmalıdır. Olacaq da. İran belə elə, eləsə, İran dövləti baxmın ən qədimi dövlətdir. Və o, o İran dövləti, farslar düzgün siyasət yuritmirlər. Əgər sən müsəlmansan, hayran, ay sən aradı müsəlmançılıq. Xatberəstdən Ermənliyə Aftamaz verirsən, silah verirsən, bizə də petva verirsən, söz verirsən. Sən nə danışırsan? Sən, sən kimə alladırsan? Molla başına məni allada bilərsən? Hə? Rəşid Mahmudov bildirdi ki, İranın bu münasibəti bizim İsraillə dostluğumuza görədir. Bizim içərimizdə çoxlu yəhudilər yaşayır. Onlar dostluq etmək üçün bizə münasib xalqdır. Biz onlara pulumuzu və hər silah almışıq və münasibətimiz də var. Ha İran, sən molla dövlətsənsə, sən İslam dövlətsənsə, sən bizlə Bir olmalısan. Sən gedib Ermənniyə kömək eləmə el deyilsən. Sən bizim başımızın üstünə silah aparıb doldursan, benzin aparsan, nəzm ilə aparsan, hamsını görürük. Buna sən heç də inəməzsən. O o siyasət düzdür. Rəşid Məmmudov yanda yaşayan soydaşlarımızın hüquqlarının tanınmasını istəyir şüdl siyasetindən. Bir yerdə yaşax, ordakı Azərbaycanlara da bilsən bir qayda qanun ver, onlara haqq ver, onların kitabları olsun, onlar dərsliklər olsun, onların institutları olsun, öz dillərində danışmaq qabiliyyəti olsun. İki dildir. Fars dili olsun, bir də nə dil olsun? Cürtdil olsun. Qoyurdu olsun o iki dilin də qəbul eləgilən, onları insan say. Sən hamısını edam edib başını kəsib oyan atırsan. 5-ini, 1-i, 7-sini, 10-nu, 1-i belə ola bilməz. O dövlət deyil. Sən uzun gedə bilməzsən, qıran. Azərbaycanla sən belə hərəkəti düz deyil. Sən də məni dinlədi. Din, din sənin üçün şirmaymış. Sən din altında hər şeyi qardaşını da öldürərsən bütün İranın tutduğu yol bu saat düzgün yol deyil. Bu yoldan qayıtmalıdır və qardaşı qardaş qırğımına çəkməməlidir. Əgər çəkirsə, burada Fars planı var. Düzgün hərəkət eləmir. Eləmirsə, sən də cavabını alacaqsan yaran.